Məscidlərimizin təmir bərpa işlərində xüsusilə ibadət etdiyimiz İmam Həsən əleyhissalam adına olan məscidin ilk günündən bu günədək, indiki halına dək kimin maddi, mənəvi, fiziki əməyi dəstəyi olubsa, dünyasını dəyişənlərin ruhlarına, qalanların səlamətçiliklərinə sələvat seçirik. Allahumma səlli Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Rəbbi şrəhli sadri və yəssir li əmri və hlul uqdatan min lisani yafqahu qawli. Qalal hakim fi muhkam kitabihil kerim. Əuzu billahi minəşşeytanirracim. إنما المؤمنون إخوة فأصلحوا بين أخويكم واتقوا الله لعلكم ترحمون. صدق الله العلي العظيم. Peyğəmbər alı peyğəmbərə salavat çəkdir. Allahın salamı olsun siz əziz, dəyərli, möhtərəm möminlərə, müsəlmanlara, səsimizi eşidən hər kəsə. Allahdan diləyək, etdiyimiz duaları, qıldığımız namazları Rəbbimiz üçün qəlbimizin dərinliyində, dilimizə aşkarda, gizlində etdiyimiz bütün duaları bizdən qəbul eləsin. Və Allahdan diləyək, Allah qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar eləsin. Xalqımızı, cəmiyyətimizi biri-birinə mehriban eləsin. Bildiyimiz kimi, bugün cümə günüdür. Cümə həftə günləri içərisində günəşin üzərinə düşdüyü ən xeyirli, ən bərəkətli, ən nurani, ən ruhzili bir gündür. Və xüsusilə Qurana və hədislərə istinad etdikdə sonuncu hüccətimiz, sonuncu zamana imamımızın gəliş günüdür. O gün ki, o həzrət gəlişi ilə haqsızlığı yer üzərindən apararaq haqqı, ədalətsizliyi yer üzərindən apararaq ədaləti, zülmü, sitəmi, nifaqısa aradan apararaq sülhü, əmniyyəti yer üzərində bərqərar edəcəyi gündür. Allah o günü görməyi hər birimizə nəsib eləsin. Əgər ömrümüz vəfa qılmazsa, biz o günləri görməriksə, Allah o günə qədər üzərimizə düşən işləri tam dürüst yerinə yetirən bəndələrdən qərar versin inşallah. Təbii ki, bugün dünya ilə sözün həqiqi mənasında elə ədalət intizarındadır. Əgər baxsaq, dünyada baş verən hadisələrə, xüsusilə yaxın şərqdə, Fələstində, Qəzzədə olan hadisələrə elə sözün həqiqi mənasında elə o günün hər an, hər dəqiqə baş verməsini elə bəşəriyyət səbirsizliklə gözləyir. Allah hər birimizə öz vəzifələrimizi tam, dürüst yerinə yetirən bəndələrdən qərar versin inşallah. Bildiyimiz kimi, bu günlər matəm günləridir, hüzün, qəm, qüssə, kədər günləridir. İmam Hüseyn əleyhissalamın və yar-ı ənsarının, əshabının şəhadətinin anım il dönümü və Məhərrəm ayının artıq 28-ci günüdür və artıq İmam Hüseyn əleyhissalamın və yar-ı ənsarının ərbəyin 40-cı günü yaxınlaşır. Allah ziyarətə hazırlaşanların, ziyarət ərəfəsində olanların və arzu edib, amma hələ də həyata keçirə bilməyən hər bir kəsə
ağamız İmam Hüseyn əleyhissalamın Ərbəyin ziyarətini nəsib edəsin inşallah. Artıq Məhərrəm ayının o günləridir ki, əsrlər hələ də Şamdadır. Bildiyimiz kimi, Ərbəyin günü onlar gəlib Kərbəlaya çatıblar. Yəni, Mədiniyə gedərkən, qaydarkən gəliblər İmam Hüseyn əleyhissalamı və digər şəhidləri ziyarət ediblər. Amma bu günlər məhz İmam Zeynülabidin ağanın, xanım Zeynəb Səlamullah əleyhanın Şamın sarayında Yazid məlunun qarşısında onlar elə imamət məktəbini təbliğ ediblər və Əhl-i Beyt əleyhimussalamların məqam və mənsəbini difa ediblər. Yəni, bir sözlə onların məntiqli, fəsahətli, bəlağətli çıxışları nəticəsində Kərbəla qalıb, yaşayıb və bugünə Aşura məktəbindən olan mesajlar gəlib çıxıb. Biz ənənəmizə sadiq qalaraq həmişə Allahın kitabını əsas götürərək və Peyğəmbər salavatullahın o məşhur səqəlin ya səqilin hədisi iki ağır əmanətini əlimizdə əsas götürərək bütün çıxışlarımızda istər Ramazan ayında, istər Məhərrəmli ayında, istər digər xütbələrdə mütləq şəkildə Quranla başlayırıq. Çünki Quran ilahi nurdur, Quran Rəbbimiz tərəfindən bizə göndərilən ilahi kəlamdır. Məhz Allahın kəlamı ilə biz daha güclü, daha möhkəm ola bilərik və Rəhman, Rəhim olan Rəbbimizin kəlamından da mətin, qəvi, güclü, möhkəm, tutarlı bir bizim kəlamımız ola bilməz. Quran-ı Kərimdə belə bir ayət-i şərifə keçir. İnnə kəlimətəllahi əl-ulyâ. Allahın kəlmələri, sözləri, ifadələri bütün sözlərin ən alisidir. Bütün ifadələrin ən zirvəsində dayanan ifadələrdir. Çünki sözün müəllifi, insan nədən yaranıb? Kun fəyakun. Ol deməsi ilə, o kaf-ı nun ilə cümlə cahan cümlə bulundu. Nəsiminin şeirində var, Ənəl Həq məşhur şeiri var ki, mənəm haq. Bəziləri o mənəm Allah deyə söylədiyinə görə onun başına nələr gətirdilər, nələr etdilər, tarixdən hər birimizə məlumdur. Amma sözün həqiqi mənasında ənəl həqdən məqsəd haq mənəm, yəni insan Tanrının şah əsəridir. Əgər Allahı tanımaq istəsən, birinci öz üzərindəsən bir verdiyi nimətləri nəzərindən keçirsən, elə Allahı tanıyarsan və Allah Nəuzu billah, neyinki insan cismində təcəlli etmiş yox, yəni öz qüdrətini, öz potensial imkanlarını insan üzərindən şuurlu varlıq olaraq tanıtmış. Məsələn, baxsaq, insanın zahiri və daxili büsbütün orqanizm, bütün sistem olaraq nəzərdən keçirsək, bunların hər biri sözün həqiqi mənasında, məsələn, bir göz üzərində o mərcimək boyda bir bəbək deyirik. Əslində bu, biz pi ilə görüb, baxsaq, elə ətlə eşidir, ağzımız da elə bir tikə parça ətdən ibarət. Yəni, Rəbbimiz, baxsaq, bu gözün özündə, məsələn, bu günləri elm inkişaf eləyə, texnoloji inkişaflar nəticəsində telefonların modelləri dəyişdikcə onların megapikselləri, onların çəkiliş və görüntüləri artaraq daha, məsələn də, günü-gündən fərqli olaraq daha şəffaf görüntülər. Amma təsəvvür elə, gözdəki o impulslar, siqnallar eyni vaxtda
biz burada məsələn nə qədər rəng çalarları var? Qırmızı, qara, ağ, yaşıl, firuzə, sarı, qızılı, göy, hava rəngi və s. Büsbütün hamısını eyni vaxtda görərək ona siqnal ötürülür və oradan geri alınır və onu biz görə bilir. Yəni, adicə bir gözün üzərində biz azacıq dayanmış olsa, uca Rəbbimizin necə bir qüdrət və əzəmət sahibinin olduğunu insan dərk edə bilər. Və orada deyir ki, kaf və nun ilə, yəni kaf və nun ərəb dilini bilənlər bilir. Kun kaf və nundan ibarətdir. Yasin surəsinin 82-ci ayəsi. İzə əradəllahu li şeyin kun fəyəkun. Allah bir şeyin olmasını istəyərsə, kun kafinun ilə cümlə cahan, büsbütün dünya, bütün kainat, bilib-bilmədiyimiz, elmə məlum olub olmayan bütün materiallar, qalaktikalar hamısı kafinundan ol deməsi ilə ərsiyə gəlib. Ona görə biz daima uca Rəbbimizin kəlamını şah kəlam və ən ali kəlam götürərək bütün çıxışlarımızda, xütbələrimizdə bir neçə Qur'an-ı Kərimin ayəsi ilə sözümüzə başlayırıq və bugün sonda Şam hadisələrinə və İmam Zeynül Abidin ağanın kəramətinə toxunmağımıza iki gün öncəki imamın şəhadəti idi. Toxunmaqdan öncə Qur'andan bir ayə deyib, qəlbimiz daha münəvvər, daha mütəhər olsun deyə, sonra o hissiyə toxunarım. Mübarək Hücurat surəsinin 10-cu ayəsində belə bir ayət-i şərifə keçir. Əuzu billahi minəşşəytanirracim. İnnəməl müminunə ixvatun fəaslihu beynə əxəvəykum. وَاتَّقُوا اللّٰهَ لَعَلَّكُمْ تَتَّقُونَ Həqiqətən iman əhli, müminlər bir-birinin qardaşıdır. Qardaşlar arasında sülh etmək lazımdır və Allahdan çəkinin, təqvalı olun. Bunun nəticəsində Allah sizi bağışlayar. Bu ayət-i şərifə haqqında nə qədər danışsaq, azdır. Yəni, Qur'an məntiqi ilə, Allah baxışı ilə bizim bildiyimiz atadan, anadan bir qardaş öz yerində. Amma xanımlar xanımlarla, kişilər kişilərlə din qardaşı və ya xanımlar da din bacısı ola bilirlər. Deməli, baxsaq, uca Rəbbimiz bizi elə burada məhcidə baxsa, həmd olsun hərəmiz müxtəlif dilbər güşələrdənik. Cənubdan olan var, şimaldan olan var, arandan olan var. Büsbütün baxsaq, qərbdən olanlar var. Büsbütün baxsaq, bütün regionlarımızdan biz bu günləri bura toplaşmışıq. 7-dən 77-yə hamı bir-birini əlini sıxaraq, bağrına basaraq, özününki bilir, doğması, canı təki, əzizi təki salamlaşır. Məhz elə bu, Quran-ı Kərimdə qeyd olunan İnnəməl müminunə ixva. İman əhli bir-birinin qardaşıdır, bayrağı altında toplaşmışıq. Yəni, nə qara dərlisi, nə ağ dərlisi fərq eləməz. Büsbütün hamısı kəlimətü təvhid, la ilahə illallah. Bu la ilahə illallah kəlməsi bayrağı altında müsəlman olaraq, İslam dinində olaraq biz hər birimiz toplaşmışıq bunun ətrafına. Və əgər baxsaq, Quran bizi iman əhli olmağımızla yanaşı, deyir qardaşlar arasında, فَأَسْلِحُ بَيْنَ أَخَوَيْكُمْ Gərək mehirbançılıq olsun. Amma çox əfsuslar. Görürsən ki, bəzən iman əhlidir, amma qardaşlar arasında mehirbanlıq yoxdur. Bizim hələ
dində İslamda olmayanla işimiz yox. Amma bəzən görsən, bir məscidin içərisində belə iman əhli bir-biri ilə danışmır, bir-biri ilə küslüdür. Namazdan sonra görüşmək anında olanda görsən, oradadır, cəmaatla görüşmür, çölə çıxır. Bəzən görürsən, biri burada imam-ı cəmaat dayanıb, piş-i namaz dayanıb, biri orada qılır, biri burada qılır. Axı, bizim iman bayrağı altında toplaşmışıqsa, Allah səni evindən bura qədər götürübsə, var məscidin içərisində o vəhdəti, birliyi pozma yenə. فَاَصْلِحُ بَيْنَ اَخَوَيْكُمْ Quran məntiqi budur ki, iman baxımından qardaşlıqdan əlavə, sizin üzərinizə düşən bir-birinizə qarşı münasibətlərdə mehribanlıqdır. Sülh, əmniyyətli halda yaşamaqdır. Bir-birinizə emosional olaraq yox, aqresiya olaraq yox, sadə, səmimi olaraq davranmaq. Yəni, inanın, əgər biz Qur'anı oxuyub, təhlil edib, həyatımızda tətbiq etmiş olsaq, gözəllikdən başqa bir şey olmaz. Amma çox əfsuslar, çox əfsuslar, bir daha əfsuslar ki, acı həqiqət də olsa, biz Qur'anımızdan uzaq düşmüşük. İllərlə məscidə gələn belə, əgər Qur'an oxumursa, məscidə gəlməyənin biz halından danışmağımızın mənası yoxdur. Ərəb dilində oxuya bilmirsən, al evlərdə tərcüməsi qoy, özün oxu, ailən oxusun, balaların oxusun, evin, ömrün, işin büsbütün bərəkətə çevrilsin. Və ardıca buyurur ki, وَاتَّقُ اللّٰهِ لَعَلَّكُمْ تُرْحَمُونَ Təqvalı olun və bu işlərin nəticəsində Allah sizi bağışlayar, həqiqətən də Allah mehriban və bağışlayandır. Əgər baxsaq bugünkü dostluqlara, yeganə qarşılıqsız və münasibətsiz dost iman üzərində olan dostdur. Dünya dostlarında maraq və qarşılıq olduğuna görə, umacaq olduğuna görə, o maraqların öz həqiqətini tapmayanda dostluq əlaqələri də soyuyur, dostluq əlaqələri də kəsilir. Amma İxvanın ala surrin mutaqabilin Mübarək Hicr surəsinin 47-ci ayəsində Uca Rəbbimiz buyurur ki, iman üzərində olan dostluq, yəni bu xanımlara da aiddir, bəylərə də aiddir. Xanım öz rəfiqəsi ilə, əgər iman üzərində dostluq rəfiqəlik edərsə, qiyamət günü onlar xoşluqla qarşılaşar, bəylər də həmçinin. Amma Allah Quran-ı Kərimdə digər bir ayədə Zuxruf surəsinin 67-ci ayəsində buyurur. Əl-əxillau yevmə izin bağduhum li bağdın aduhun illən muttaqin. Qiyamət günü bəzi dostlar bəzisinə düşməncəsinə kəslər. Amma yeganə Allah üçün dünyada dost olanlardır ki, elə qiyamətdə də onlar bir-biri ilə dost qalar. Qiyamət günü yevmə tübləs sərair ayəti şərifədə keçir ki, sirrər açılar. Məlum olar, dost görər ki, dost-dostun ardıca nələr danışıb. Heç düşmən adamın başına oyun açmazdı, dost kimi görünən, amma ondan betər olur. Qiyamət günü səhnələr, pərdələr götürüləndə dünyada bir çox dost olanlar bir-birinə düşmən olar. Amma yeganə iman üzərində olan dostluqdur ki, elə onlar qiyamətdə də bir-biri ilə dost qalar. Çünki elə orada da, burada da, hər yerdə, hər zaman, hər vaxt Allah var deyə onların dostluğu Allaha görə olur. Yəqin ki, şahidsiz, illərin dostluq, qardaşlıq əlaqələri şərik olanda heç handa bir düşmən elə olmaz, bir-birinə düşmən kəsilirlər. Axı, dost deydi, niyə elə oldu? Deməli, maraq dairəsində. O, Bismarckın
Alman əsillidir, iqtisadçı olub, belə siyasi səhnələrdə də böyük söz sahiblərindən, fikir sahiblərindən olub. Belə bir sözü var, deyir, dünyada əbədi dostluq yoxdur, əbədi maraq var. Yəni, maraq dairəsində, maraq ətrafında insanlar bir-biri ilə dost olur, dostluq, qardaşlıq göstərirlər. Amma maraq dairəsi ortadan gedəndən sonra dostluq əlaqələri də, qardaşlıq əlaqələri də pozulur. Sədi Şirazinin belə bir şeiri var, Bəni Adəm əzayı yek digərəm ki, dər afəni afəriniş ziyik qoharəmd. Adəm övladı bədən üzvləri kimidir. Allah onları bir cohərdən, bir cohərdən yaradıb, çün uzvi bedərd avərəd ruzigar, digər üzvhar nəmanət qərar. Əgər bədəndən bir hissəsi, bədən üzvü əgər ağrıyarsa, o ağrını büsbütün vücud hiss eləyir. Düşün ağrıyanda, büsbütün vücudun o ağrını hiss eləyir. Gözün ağrıyanda, büsbütün bədənin o ağrını hiss edir. Digər üzvhərə nə manət qərar deyil, başqa üzvlərin, orqanlarında rahat qalmır. Onun ağrısını onlar da hiss edir. Tu giz muhnəti digəran bi qəmi, nə şayət ki namət nəhənd adəmi. Əgər sən başqasının qəmini, qüssəsini görüb narahat olmursansa, sənə adam deməsələr, narahat olma. Çünki biz bəni Adəm olaraq, Adəm övladı olaraq başqasının dərdin narahatçılığını hiss eləyib bilməliyik və onun narahatlığına yanmalıyıq. O səbəbdən bu hadisələrdə o iman əhli, iman əhlinin qardaşıdır deyə müsəlmanın müsəlman qardaşı boynunda hədis uzundur, mən hamısını deməyə vaxtımız yetməz deyə bir neçəsinə işarət edib İmam Zeynul Abidin ağanın Şamdakı bir kəramətinə toxunacam və sözümü onunla da bitirəcəm. Peyğəmbər salavatullah buyurur ki, müsəlmanın müsəlman qardaşı boynunda 30 haqqı var. Hələ mümin bir pillədə yuxarıdır da. Müsəlmanın müsəlman qardaşı boynunda 30 haqqı var. Mən bir neçəsini sayacam, 30-unu da deməyə yenə deyirəm, vaxtımız yetməz, çox vaxt aparaq. Amma görək, mərd-i mərdanə, insaf, ədil, özü ilə Allahın arasında görsən bunların hansını və ya hansı dərəcədə nə qədər buna riayət edirsən, əməl edirsən. Birinci budur ki, müsəlman, müsəlman qardaşına etdiyi xəta və nöqsana görə onu bağışlamağa bacarmalıdır. Əf və mehribanlıq. Yəni, həm bağışlamağı, həm də onunla mehriban olub. Bağışlayandan sonra mehriban olmaq. Bunlar bir-biri ilə bağlı və aslı məsələdir. Bəzən görürsən, biri əf edə bilmir. Məsələn, deyir ki, sənlə mənimki qaldı qiyamətə, daha bu söhbəti açma. İkinci, bəzən biri deyir, səni bağışlayıram, amma daha gözümə görüşmə, mən olan yerdə sən olma və yaxud da daha mən sənlə əvvəlki kimi olmayacaq. Yəni, əf və mehribanlıq, sən müsəlman qardaşın, əgər səhvini başa düşübsə, səndən üzrxahlıq eləyirsə, onu bağışlaya bilirsənmi? Və onunla yenə mehriban davrana bilirsənsə, qardaşlıq haqqına, müsəlmanlıq haqqına riayət eləmirsən. Axı, Allah o Allahdır ki, nə qədər günahlarımızı, səhvimizi başa düşüb, üzrxahlıq eləmişib, qəbul edib və heç əvvəlki ilə sonrakısında da fərq qoymayıb. Elə bu mehriban olan Allah elə öz mehribanlığını davam edib. İkinci məsələ, müsəlman müsəlmanın sirrini gizlətməyi, sirrini qoruyub saxlamağı bacarmalıdır. Əgər bir mömin qardaşın, müsəlman qardaşın sənin bildiyin bir sirri varsa,
onu qoruyub saxlaya bilirsənsə qardaşlıq əməl eləmsən. Ya xanımlarda da həmçinin öz bildiyi bir bacısından, rəfiqəsindən xəbəri qoruyub saxlayır. Bu dediklərimiz təkcə bəylərə, kişilərə aid deyil. Eyniliklə dediyimiz xanımlara da aiddir. Onun sirrini qoruyub saxlamağa. Bəzən yəqin ki, bunları hamımız yaşamışıq, bunları bilirik. İllərin dostuna, qardaşına, yaxınına, bəzən bəlkə də o ya sən özü ondan qabaq canı fəda verdiyin insana aramızda qalsın, heç kim bilməsin, bax, sənə qəlbim açıram, ürəyim açıram, səhər yuxudan başqa bir ortaq birinin dostun zəngi ilə oyanırsan ki, heç səndən gözləməzdim buna məsələ. Axşamlar bu söz, bu danışıq, bu rəftar. Mən bunları ona görə bəzən misal və məsələlə çəkirəm ki, məsələnin mahiyyət və əhmiyyətini dərk edək. Biz doğrudan mı qardaşlığı edirik, yoxsa elə dildə sən mənim qardaşımsan, dostumsan, canımsan, səndən yoxdur, havamsan, suyumsan, sənsiz, nə bilim, qala bilmərəm, üzümdəki təbəssümümsən, gülüşümsən, hüzurumsən. Nə qədər söz saysan sayda, dost-dosta bu sözləri ən yaxınına deyir. İkinci, onun sirrini saxlamağı bacarmalısan. Əgər bacarırsansa, qardaşlıq eləyirsən. Yox, onda qardaşlıq haqqına əməl etmirsən. Üçüncü, onun səhvlərini düzəltməkdə ona kömək etməlisən. Məsələn, əgər mən məsum deyiləm ki, mənim də xətam olar, mənim də nöqsanım olar. Amma mənim səhvimi, dostum mənə desə, bu mənim subyektiv fikrimdir, öz şəxsi düşüncəmdir və yanaşımımdır. Tanımadığımın birisi o eybi nöqsanı mənə deməkdənsə, mən dostumdan, qardaşımdan eşitməklə daha rahat olaram və sevinərəm ki, elə bu dost qardaş məni istəyib, bu səhvi görüb və mən bu səhvlə daha çox abrım getməsin, rüsvay olmayayım deyə. Məni istədiyindən bunu deyib. Amma bəzən görürsən, məsələ o qədər böyüyür. Kənarlar deyir, dost deyir, bilirdim, amma utandım deməyə, dedim, inciyərsən. Belə dostluq, qardaşlıq olmaz. Eyb yox. Sən onu istəyərəkdən deyil. O indi incisə də, bir gün onun vicdanı oyanıb, səndən üzrxahlıq deyiləcək və sənin onun ilə ən yaxın dostu qardaşı olduğun da fərqinə varacaq. Üçüncü məsələ, 30-dan üçüncüsü, onun səhvlərini düzəltməkdə ona yardımcı olacaq. Yəni, dostluğun səhvini görüb ondan uzaqlaşmaq bu dostluq qardaşlıqdır. Dostluğun səhvini gördükdə, səhvi ilə onunla elə dostluq edib, onun səhvini düzəltməyə kömək edərsənsə, o zaman sən əsl dost olarsan, o zaman sən həqiqi qardaş olarsan. Və hər dostun da səhvinə görə onu dostluqdan, hər qardaşın da səhvinə görə onu qardaşlıqdan silib atsın. Əminliklə söyləyim ki, sən dostsuz və qardaşsız qalacaqsan. Və bir şey də anla ki, sən özün də səhvsiz dövsən. Sən əgər bir dostluğun qardaşın səhvinə görə onu dost qardaş olaraq silib atarsansa, əminliklə bunu sən də yaşayacaqsan, sənin də səhv nöqsanına görə səni özünə dost qardaş bilənlər silib atacaq. Üçüncü, bu haq. Dördüncüsü, dost və qardaşı başqalarının yanında müdafiə etməyi bacaracaqsan. Əgər sənin dostluğun, qardaşın dalıca danışırlarsa, onun arxasıca danışırlarsa, və sən bunun haqq olmadığına əminsənsə və nahaq yerə yalan və böhtan deyirlərsə, nəticə etibarı ilə müdafiə etmirsənsə, sən dostluq, qardaşlıq etmirsən. Dostun, qardaşın olmayan yerdə onu müdafiə etməyi bacarmalısan. Hətta sənin sözü eşitməsələr belə, qəbul etməsələr belə, sən
dostluğun haqqını müdafiə edərək o yeri tərk etməlisən. Və 5-ci bunu qeyd edən, dost və qardaş arasında verilən sözlərə, əhdlərə əməl etməyi bacarmalısan. Ümumilikdə verdiyin sözə əməl etməlisən. Amma bu məsələ daha həssasdır dostluq, qardaşlıq arasında. As-sadiqu iza vaadə vafa. Kəlamda hədisi şərifdə var. Dost söz verdisə, gərək sözünə neynəsin? Əməl eləsin. Verdiyi sözü tutsun. Və bir də Quran-ı Kərimin, mən 30-un 5-ini dedim, əgər Allah ömürdən vəfa qılsa, gələn cümə elə bu xütbənin davamı olaraq bu 30 haqq üzərində indi Ərməyin ziyarətinə qədər 2 cüməmiz qalır inşallah, 2 cümə olaraq çalışarıq ki, Peyğəmbər salavatullahın bu ayəti şərifə, Hücurat surəsinin 10-cu ayəsinin şərhində qeyd etdiyi bu hədisi tamamlaya, biz bu günləri 5-i haqqında danışdıq və 5-incisinin üzərində dayanırıq ki, edə bilmədiyiniz, başarmadığınız sözləri də, vədləri də verməyin. Uzar Rəbbimiz Quran-ı Kərimdə buyurur, Limə təbulunə mala təfəlunə. Edə bilmədiyiniz, görə bilmədiyiniz işləri niyə deyirsiniz? O bəzən görürsən, biri deyəndə bilir, ha, bu onun işi döyür, bunu bacar. Deyir, narahat olma, qardaş, mənim neydi? Deyirsən ki, bir narahatçılıq olmaz. Deyir, yox, da illərlə də bu işin içindəyik. Amma gəlib işin içinə girəndə görürsən ki, sən heç o sahənin adamı döyürsən, amma sənin bilgi məlumatın bundan qat-qat artıqdır. Ona görə mənim səsimi eşidən hər bir kəsə, kim hansı peşə sahəsindədirsə fərq eləməz, bilmədiyiniz, bacarmadığınız işin altına girməyin. Çünki nə qədər söz ağzından çıxmayıb, o sənin əsirindir. Amma ağzından çıxandan sonra sən onun əsiri olursan. Əgər onu sən eləyə bilməyəcəksən, vaxtın çatmayacaqsa, müştəri əlindən çıxmasın deyə demək, hə, 2 saata hazır eləyərəm. Amma halbuki bilirsən, 5 saatlıq əlində işin var. Yəni, sən fiziyoloji baxımdan da istəsən onu görə bilməzsən. Amma bu kimi şeylərlə özü yükləmə. Çünki o sözü verəndən sonra edə bilməyəndə müttəhim qismində təhqirlərlə, tənqidlərlə, xoşa gəlməz ifadələrlə qarşılaşan da sən olacaqsan. Allah insana əqli niyə verir? Bu əqlidən düzgün istifadə edək və faydalı şəkildə istifadə edək. Əlbət, mən baxıram, biraz vaxtımı çox keçdi. O nəzərimdə tutduğum bir İmam Zeynul Abidin ağa ilə bağlı bir kəramət var. O da biraz uzun olar deyə mən daha o hissiyə başlamıram. Allahdan diləyək, Allah Quran-ı Kərimdə deyilən möminlər möminlərin qardaşıdır, iman əhli iman əhlinin qardaşıdır. Bizi həqiqi qardaşlardan qərar versin. Və hədisdə qeyd olunan o 30 haqqdan ki, 5-ini biz bu günləri izah etdik. Allah qardaşlıq haqlarını tam dürüst yerinə yetirən qardaşlardan bizi qərar versin. Allahım, dini İslama quvvət verginə, dinin düşmənlərini məhvinə abud etginə, zindanda olan qardaşlarımızın işlərinə fərəz verginə, Allahım, qəlbimizin dərinliyində elə hacətlər, mətləblər var ki, maddi, mənəvi, fiziyoloji sıxıntılar ki, Allah sənə agah deyil, sənə söyləməyə nə hazır. Sən o varlıqsan ki, yələmü matıq fısıdur, qəlbimizdən keçənlərdən agahsan. Allah dilimizə gətirə bilmədiyimiz o sıxıntılarımızı öz qüdrət əlinlə, öz əzəmətinlə həll etginə. İlahi pərvərdigara, cümlə şəhidlərimizə rəhmət elə, atalarına, analarına səbir ver, yaralı
qazilərimizə acil şifa inayət elə. Rəşadətli ordumuzu, müsəlləh əsgərlərimizi ağla gələr gəlməz xəta bəlalardan amanda saxla. Allahım, cəmiyyətimizi bir-birinə rəufi mühirvan etkinə. Qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni, biz düşüncələri Allah bizdən uzaq etkinə. İlahi ailələrimizi, xanımlar, kişilərlə, ata, övlad, ana, övlad, büsbütün Allah ailələrimizi huzurla, mehribanlıqla idarə etkinə. Allahım, övladı olmayanlara oğul qız fərq eləməz, gözəl pay verməklə onları sevindirəcəm. Xəstələrimiz var evlərdə, xəstəxanalarda, yazanlar, iltiması dua edənlər. O qədər çox olur, nə adla demək olur, nə adlarını çəkmək olur. Allahım, dua etmələrini istəyən büsbütün xəstələrimizə öz şafi adva xatir şifay acil nəsib etkinə. Dövrümüzün, zamanımızın imamının zuhurunda təcil etkinə. Allah bizləri o həzrətin zuhurunda dəyərli, layiqli iştirakçılardan qərar verkinə. Etdiyimiz duaların qəbruna, Peyğəmbər və pak əhl-i beytinə üç ucalı sələvat zikr edəm. Ey göyləri və yeri yaradan! Sən dünyada da, ahirətdə də mənim himayədarımsan. Mənim canımı müsəlman kimi al və məni əməli salihlərə qovuşdur. Ey Rəbbimiz, bizə həm bu dünyada, həm də ahirətdə gözəl nemətlər ver və bizi od əzabından qoru. Ey Rəbbimiz, bizə səbr ver, qədəmlərimizi möhkəmlət və kafir qövmə qələbə çalmaqda bizə yardım et. Ey Rəbbimiz, unutsaq və ya xəta etsək, bizi cəzalandırma. Ey Rəbbimiz, bizdən əvvəlkilərə yüklədiyin kimi, bizə də ağır yük yükləmə. Ey Rəbbimiz, gücümüz çatmayan şeyi daşımağa bizi vadar etmə. Bizi əhv et, bizi bağışla və bizə rəhm et. Ey Rəbbim, məni də, nəslimdən olanları da namaz qılan et. Ey Rəbbimiz, duamı qəbul elə. Ey Rəbbimiz, haqqı hesab günü məni, valideynlərimi və möminləri bağışla. Ey Rəbbimiz, cəhənnəm əzabını bizdən uzaq elə. Doğrusu onun əzabı həmişəlikdir. Ey Rəbbimiz, bizə gözümüzün aydınlığı olan zövcələr və övladlar bəxş et və bizi müttəqilərə imam et. Ey Rəbbim, köksümü açıb genişlət, işimi yüngülləşdir. Ey Rəbbim, elmimi artır. Ey Rəbbim, mənə həm mənim özümə, həm də valideynlərimə əta etdiyin nemətə şükr etmək üçün ilham ver və məni öz mərhəmətinlə əməli salih qullarına qovuşdur.